Yaramaz. Kar içindeydi. Çok elini, yürü. Eli elime değdi. Türkiye'nin CNN Türk Televizyon kanalı 44 günlük vatan müharibesinden hususi reportaj hazırlayıp. 27 Eylül 2020 pazar sabahı taştı. O sabahtan sonra bambaşka bir Azerbaycan sahadaydı. Hususi reportaj Qarabağda 44 gündə neler baş verdi adlanır. Reportajda 2. Qarabağ müharibəsi barədə gerçəklər nümayiş etdirilir. Düşman bizim karşımızda aciz. Düşmanın belini kırırız. Kıracağım. Azerbaycan Türklerini tıpkı... Həmçinin reportajda 44 gün ərzində düşmənin silahlı birləşmələrinin Bərdə və Gəncə şəhərinin dinç sakinlərinin sıx hərəkətli olduğu və ticarət obyektlərinin kompakt yerləşdiyi əraziyə təşkil etdikləri raket hücumlarından da geniş bəhs olunur. Gəncə, Bərdə, Tərtərə simərç füzələri ilə saldırıyordu Ermənistan. Küçücük, kan içindeydi. Eli elime değdi. İkinci Qarabağ Savaşı sürerken Ermenistan'ın katliamları durmak bilmiyordu. Berde'de çok sayıda ölü var, yaralı var. Burası şehrin göbeği. Kafamı nereye çevirsem gerçekten bir cenaze görüyorum. Suriye'deyiz biz de şu an. Reportajda o cümleden Şuşa'nın azad olunmasından ve 10 Noyabr üç tərəfli beyanatından da bahsedildi. Qeyd edək ki, xüsusi reportajının müəllifi CNN Türk Televiziya kanalının müxbiri Fulya Öztürk. Ne?